Februarın üçünde Fransa Milli Jandarmının bir Generalı generali William Demeyer Avropa İttifaqının Ermənistandakı mülki missiyasının yerləşdiyi əraziyə baş çəkib. General Ermənistan-Azərbaycan sərhədindəki vəziyyəti müşahidə edib, ermənilər onu durumla bağlı məlumatlandırdılar. Marağlıdır ki, Meyerin səfərindən cəmi 1 gün sonra Ermənistandan Azərbaycana keçmək istəyən Çexiya vətəndaşı saxlanılıb. Hətta Çexiya səfirliyinin saxlanılan vətəndaşı barədə şərhdən imtina eləyib. Hadisələrin bu formada ardıcıllığı isə proseslərin Ermənistanın növbəti təxribatı olduğuna şübhə yeri qoymur. Bu canı bu Qafqazda sülhün bərqərar olmamasına gətirən addımdır və belə isə deyirəm ki, bunun məsuliyyəti təkcə Ermənistan deyil, həm də bax bu Fransa kimi digər ölkələr ki, Ermənistana dəstək verirlər və sülh müqaviləsinin imzalanmasına yox, silahlanmağa ə, çağırırlar Ermənistanı, həm də onların üzərinə düşən amildir. Sülhə qarşı fəaliyyəti ilə gərginliyin gücləndirilməsi ilə üzüçün siyasi dividendlər axtaran qüvvələr də iş başındadır və onların əsas məqsədi gəlginliyin fonunda siyasi cəhətdən aktivləşmək və öz adından söz etdirməkdir. Onların bu çirkin planları ifasına uğrayacaq, fiyasko uğrayacaq və heç bir nəticə əldə bilməyəcəklər. Görünən odur ki, Fransa başda olmaqla bəzi ölkələr və beynəlxalq təşkilatlar Ermənistan vasitəsilə ölkəmizin suverenliyinə eləcə də kövrək sülhün ilkin addımlarını xəlal gətirmək üçün məkrli planlarını davam etdirirlər. Lakin Ermənistan da havadarları da unutdular ki, bu fəaliyyət Azərbaycana yox, böhrandan çıxmaq üçün Azərbaycan və Türkiyəyə ehtiyac duyan Ermənistanın özünə ziyandır.